¿Qué país? Colombia. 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 España. España. Ucrania. Portugal. Panama, Portugal, America. Ahí, there's misery in the back. Donetsk vilayəti uğrunda döyüşlərdə iştirak etmək üçün yaradılan Karpatskaya Seç ayrı hücum briqadasının əcnəbi döyüşçülərinin görüntüləri yayılıb. Telegram kanallarında yayılan kadrlarda Kolombiya, Portugaliya, İspanya və Amerika Birləşmiş Ştatlarından olan döyüşçülərin Ukraynalı əsgərlərlə bir sırada olduğu görünür. ¿Qué país? Colombia. Colombia. España. España. Ucrania, Portugal, Panama, Portugal, America. Ahí, there's misery in the back. Slava Ukraine. Slava Ukraine. Slava Ukraine.